Hamınıza yaxın gələcəm. Toma şey bir deyir, mafya. Kimsə bəhsindən ən sözünü asqarız eləyə, vurarım ağzını cırarım bu perevalda. Kimsə bu makmasın səsini asqarıb eləyə, qoqqulub qoy. Of, bakan da sayın. Kimse Samik Mahsun sesini asgari teliyer. Ay Selim gel bebeğim Gencedeyim. Salam değerli dostlar. Sıkak yoldaşım Simbi Mahat. Sen aktardım Gencem olumla bakım. Aysel qağamız da buradadır. İndi mənim meyxanımdan oynayacaq təşəkkür. Bu askıları mikmasın səsiz asqarət eləyər. Miras qubu yiyin. Ayselim, Bakıdayam. Bayraq meydanının altında sən gözlük, dəniz bunun qabağında. Aysel, Aysel, bu oğlan səni çox sevir. Kimsə bu mitmə olsun, cəsit asqarı dəliyər.